Salam, mən Mingəçevir Gənclər Evi Sosial Xidmət Müəssisəsinin əməkdaşı Samrin Xanlıyev və mən Elşən Əliyev. Bugün Mingəçevir şəhər sakinləri arasında sorğu keçirəcəyik, öyrənəcəyik, görək onlar Gənclər Evinin fəaliyyəti haqqında məlumatlıdırlarmı, onun xidmətlərindən faydalanırlarmı və həmçinin burada başqa nələr görmək istəyirlər. Məncə başlayaq, getdik. Salam, Zəhmət Hanım sözü təqdim edin. Məmmədov Elvin. Siz Şevilqat. Mingəçevir Gənclər Evini tanıyırsınız? Bəli, bəli, tanıyırım. Gənclər Evində olmuşsunuz siz? Bəli, olmuşuq. Hansı xidmətlərdən faydalanmış? Özüm layihə keçirmək istirdim orada, Tarix Müzeyi haqqında. O layihədə iştirak etmişəm, amma layihədən sonra mən təhsilimi Bakıda aldığım üçün dayandırdım. Bəs Gənclər Evində nələr yoxdur, nələrin olmasını istəyərdiniz ki, gənclər faydalansın ondan? Mən lap balaca vaxtdan gedirdim ora, orada bəzi klublar yox idi, amma sonradan maraqlandım ki, həddindən artıq inkişaf gedirdi. Yəni Azərbaycan, bütün Azərbaycan bölgələrində gənclər üçün önəm kəsb edirlər və orada həmişə gənclər diqqətdədir. Eyni şəkildə Mingəçevirdə də elədir. Amma mən istərdim ki, idmanla bağlı daha çox işlər görülsün, maraq yönəlsin. Çünki Mingəçevir gənclərində ən çox marağında olan biz bilirik ki, idman sənətidir. Yəni əsas idman üçün. Çox sağ olun, gənclərə arzunuz. Uğurlar arzulayıram hər birinizə. İnşallah Azərbaycanın adını ucaldasınız və Qarabağımız alınır. İnşallah. Təşəkkürlər, biz də sizə uğurlar arzulayırıq. Salam, xoş gördük. Özünüzü təqdim edin. Əzizov İlkin Yaşaroğlu, Mingəçevir sakiniyəm. Gənclər Evini tanıyırsınızmı? Bəli, tanıyıram. Bəs Gənclər Evində olmusunuz? Bəli, olmuşam. Hansı xidmətlərdən yararlanmışsınız? Orada dinlə bağlı, bir neçə digər istər musiqi ilə bağlı olsun, tədbirlərdə yəni şahid olmuşam, görmüşəm. Yaxşı olar ki, tibbi sahədə, səhiyyə sahəsində də yəni maarifləndirici proqramım olsun, layihəm olsun, təşkil oluna, məlumatlandırılar uşaqlar, universitetin tələbələri. Yaxşı olar belə bir şey təşkil olunsa. Çox sağ olun. Gənclərə arzunuz varmı? Gənclərə arzum odur ki, xüsusilə indiki gənclərə kitab məsələsidir. Yəni kitab oxumaq demək olar ki, bizdə bərbad vəziyyətdədir. Düzdür, elektron kitablar var. Sadəcə olaraq yəni bizim universitetin kitabxanasında olan kitablar olsun, digər kitablar olsun, yaradıcılıqla bağlı olan kitablar olsun, oxunulmur. Yəni məsləhət olar ki, oxusunlar, yəni mütaliə eləsinlər. Çox sağ olun. Salam əleyküm. Əleyküm salam. Burada nə iş görürsüz? Mən Maraş dondurmasıyam. Adınız necə oldu? Səfiyorov Elton. Elton bəy, Gənclər Evini tanıyırsınız? Tanıyırım. Olmuşsunuz Gənclər Evində? Mən olmamışam, amma çevrimdəki dostlarım olur. Hansı xidmətlərdən yararlanırlar? Pianina, reks, digər və s. tədbirlərdən hamısından yararlanır və hamısı çox razıdır. Təşəkkürlər. Bəs siz getmək istəyərdiniz orada, hər hansı bir tədbir olsa, nələrin olmasını istərdiniz daha doğrusu? Mən orada hansı tədbirlər, daha doğrusu idman və film nümayişləri olsa çox yaxşı olardı. Təşəkkürlər. Gənclərə arzunuz var mı? Allah bütün gənclərin canını sağ eləsin, Allah onları qorusun, oxusunlar, işləsinlər, əziyyətdən çörəyini qazansınlar. Çox sağ olun. Elşən, maraqlı suallar veririk məncə, amma gənclər nədənsə bugün çox passivdir. İnşallah növbəti sorğularımızda daha aktiv olarlar. Mən düşünürəm, bir neçə nəfərdə qarşıdan sual verib cavab ala biləcəyimiz şəxslər var. Gedək. Salam əleyküm, özü təqdim edin. Salam, mən Amil Fərzəliyev, özüm Mingəçevir Dövlət Dram Teatrının dram artistiyəm, eyni zamanda Mingəçevir Şəhər Gənclər Evinin könüllülərindənəm. Amil, Gənclər Evinin könüllüsüsə, yəqin ki, orada çox olmuşsunuz. Gənclər Evində hansı xidmətlərdən faydalanmışsınız? Gənclər Evi ümumiyyətlə şəhərimizin ən gözəl, yəni tanınan müəssisələrindən biridir. Mən özüm həmin müəssisədə bir çox təlimlərdə iştirak eləmişəm. İdmanla bağlı, ekologiya ilə bağlı, yəni təbiətin mühafizəsi ilə bağlı. Eləcə də bir çox tədbirlərdə iştirak eləmişəm. Yəni mənim üçün həqiqətən çox maraqlı olub və bütün gənclərə də məsləhət görərdim ki, bu təlimlərdə iştirak eləsinlər. Yəni öz mütəmadi iştirak eləməklə öz biliklərini, öz bacarıqlarını, yəni gələcəkdə iş qurmaq, özlərinə karyera yaratmaq barədə yəni öz potensial güclərini yəni daha da inkişaf elətdirsinlər. Gənclər Evində nələrin artırılmasını və yaxud da yenidən təşkil olunmasını istəyərdiniz? Bəli, ümumiyyətlə Gənclər Evində yəni daha da bu keçirilən tədbirlərin davamlı olaraq keçirilməsi, ümumiyyətlə məsələn mən bir teatr işçisi olaraq istəyərdim ki, dram dərnəyinin fəaliyyəti daha da aktiv olsun, daha da
Yəni bununla bağlı da tədbirlər keçirilsin. Çünki bildiyimiz kimi Dram Dərnəyi də fəaliyyət göstərir. Yəni sadəcə olaraq Dram Dərnəyinin fəaliyyəti biraz çox zəifdir. İstəyərdim ki, daha da aktiv olsun. Yəni teatra, yəni ümumiyyətlə incəsənətə marağı olan gənclərimiz çoxdur. İstəyərlər ki, incəsənətin bütün sahələrini, eyni zamanda teatr sahəsi ilə də yəni maraqlansınlar, öyrənsinlər, nələrsə əldə eləmiş olsunlar. Salam əleyküm. Salam qəyim. Özü təqdim edeyim. Əhməd Nurlan adım soyadım. Laf yaxşı. Gənclər evini tanıyırsınız? Gənclər evini tanıyıram bəli. Harada yerləşir? Gənclər evi Dostluq Parkının ətrafında yerləşir deyə bildiyim qədərilə. Olmuş Gənclər evində? Gənclər evində bəli, bir neçə dəfə olmuşam. İntellektual oynada iştirak eləmişik. Bir də müəyyən kurslarda olmuş orada. Bu qədər. Bəs Gənclər evində başqa nələrin olmasını istəyərdiniz ki, oradan faydalanarsınız? Gənclər evində mənim çoxdan istədiyim bir şeydi. Proqramlaşdırma kursları olmağını istəyərdim. Məncə yoxdur elə bir fəaliyyət. Kompüter fəaliyyəti var, amma proqramlaşdırma dilləri olsa daha yaxşı olardı. Təşəkkürlər. Gənclərə arzunuz varmı? Yoxdur. Salam əleyküm. Salam. Uşaqlar, Gənclər evini tanıyırsınız? Tanıyırıq. Bu arada özü təqdim edin, zəhmət olmasa. Əmrəsan Osman. Əhməd Oxusa. Qəşəng. Dostlar, Gənclər evində olmusunuz yəqin ki? Olmuşam bir neçə dəfə. Çox xoş. Hansı tədbirlərdə olmuş? İntellektual yarışlara getmişəm elə Usanla. İkiniz bir yerdə? Aha. Əlavə isə nə getməmişsiniz? Əlavə debatda olmuşam bir iki dəfə. Mən olmuşam. Əla, siz olmamışsınız. Dostlar, Gənclər evində nələrin olmasını istəyərdiniz ki, siz onlardan maraqlısınız və orada iştirak eləmək istəyərdiniz? Belə kompüterlə əlaqəli şeylər mənə maraqlı gəlir. Onunla əlaqəli bir şey olduğunu fikirləşmirəm. Onlar olsa daha maraqlı ola bilər. Sırf kompüterlə bağlı kurslar? Hə, olar. Bəs siz? İntellektual oyunların sayı artsa və yaxud növləri çoxalsa daha maraqlı olar. Əla, təşəkkürlər. Salam əleyküm uşaqlar, özünüzü təqdim edin. Salam, mən İdrisov Əmrah, İskəndərə Rəsul. Lap yaxşı uşaqlar, Gənclər evini tanıyırsınız? Bəli, bəli. Olmuşsunuz da Gənclər evində? Bəli, bəli, bəli. Qəşəng, hansı xidmətlərdən yararlanmışsınız orada? Yol hərəkət qaydaları xidmətindən yararlanmışam, həm də diplomum var. Səhiyyə Nazirliyindən. Əla. Mən də elə onun kimi diplomum var yol hərəkət qaydalarına görə. Qəşəng. Gənclər evində başqa nələrin olmasını arzulayardınız? Mən kinoteatrın. Mən də elə kinoteatr. Təşəkkürlər, çox sağ olun. Salam əleyküm, özünüzü təqdim edin. Məmmədov Hasan Yenuroğlu. Gənclər evində olmusunuz? Bəli, olmuşum. Hansı xidmətlərdən yararlanmışsınız? İki tarih üzrə kursdan yararlanmışım. Təxminən nə vaxt? Təxminən keçən olar. Bir il kurs almışam. Bir il kurs almışam. Öyrənə bildiniz? Bəli, öyrəndim. Əla. Zərəli sertifikatdan qutarmışam. Laf yaxşı. Gənclər evində başqa nələrin olmasını istəyərdiniz? Gənclər evində valla belə hər şey var. Yəni, daha da yaxşı olsa hər şeydən, yəni, necə deyim, bəzi çalışmamazlıqlar var. Onlar da olsa daha da yaxşı olur. Mən də gənclərə məsləhət edirəm ki, yəni ora geçsinlər, öyrənsinlər. Çox sağ olun. Nədir? Adın nədir sənin? Ayxan. Sənin adın nədir? Tavuz. Neçə yaşın var Ayxan? 3 yaşım, böyümüşəm. Böyümüsən, 3 yaşın var. Sənin neçə yaşın var Tavuz? 4 yaşım. 4, səndən böyükdür elə? Hə. Haralısan sən? Hə? Haralısan? Bax, 3 mərtəbəlik, bax. Deyinə o binanın qabağında Ayxan. Deyinə orada? Yox, deyinə dönülük oldan da orada yaşayırıq. Orada yaşayırıq. Valideynlərin hanı sənin? Haradadırlar? Tək çıxmışsan şəhərə? Yox, özümüz ana ilə gəlmişdik. Dullanan rəqilə, indi gedəyik. Haradadır bəs, valideynin haradadır? Deyinə gedirlər. Öyüşəm, bugün müəyyən suallar verdik gənclərə, düzdür, çox pasiv idilər, ancaq məncə birinci sorğumuz üçün kifayət qədər gənclərdən məlumat aldıq, cavablar aldıq. İnşallah növbəti sorğularımız daha gümrah keçər, daha aktiv keçər. Dostlar, siz də növbəti sorğularımız üçün suallarınız varsa, bizim sizdən soruşmaq istədiyimiz, sizin bizə deməyiniz vacib olan nələrsə varsa, bu videonun aşağısından rəy bölməsində qeyd edə bilərsiniz. Növbəti sorğularda görüşərik. Sağ olun.